Salam. Azərbaycanan qarşı olan riyakarlıq, ikili standartlar və ədalətsizlik. Əfsuslar olsun ki, bu belədir. Azərbaycanın inkişafı, uğuru və ən əsası da qələbəsi bəzi xarici təşkilatların əsl üzünü ortaya çıxardı. Avropa Şurasının dünyada gedən proseslərə heç bir təsiri olmadığı aşkardır. Azərbaycanda gedən müsbət proseslər qeydə alınmır. Əksinə əsası olmayan ittihamlar irəli sürülür. Nə baş verir? 20 dəqiqə ərzində Millət vəkili Milli Cəfə partiyasının sədri Razi Nurullayev ilə bu barədə danışdı xoş gəlmisiz. Xoş gəldik. Razı məm, Azərbaycan ilk əvvəl gəlin Covax layihəsindən başlayaq ki, dekabr ayında Azərbaycan Covax layihəsi üçün ödəniş etdi və artıq mart ayı bitir və bizim peyvəndlərdən heç bir xəbər yoxdur. Yəni nə ölkəyə gətirilir, amma satışı var, digər ölkələrə gedir-çatır, amma bizim ölkəyə gətirilmir. Mən istəyərdim ki Bir ərzində artıq bütün dünyada gedən bir virus müharibəsi var da və bu təbii ki virus bizə də təsir etdi, bizdə də əziyyətlər çəkildi, bizim də ziyanlarımız oldu və hələ də bu davam edir. Mən istərdim ki, ilk olaraq ikili standartlara daxil olan elə bu mövzudan başlayaq. Kovaksinin Azərbaycana göndərilməməsi çox ədalətsiz bir qərardır, ədalətsiz bir yanaşmadır. Azərbaycan əgər müqavilə bağlayıb pul növdəyibsə, sən də dərmanı göndər. Bəhanə gətirmək lazım deyil ki, fənın vaksinin var, Çindən vaksin gətirmisən, müəyyən qədər insanların vaksin olunub və s. bunların hamısı bəhanədir. Həm də ki, ə약 müqavilə varsa və biz də görüm şükür dünya ölkələrinə bizə nümunə göstərə bilərik ki, bunlar müqaviləyə sadiqdir, beynəlxalq hüquqa sadiqdir. Amma indi görürük ki, bunlar heç də nə beynəlxalq hüquqa sadiqdilər, nə bağladıqları qoyduqları imzaya hörmət eləyirlər, nə bağladıqları kağıza, demək o müqavilələrə. Onun üçün də məna bilərik ki, Azərbaycan tərəfi və eyni zamanda Azərbaycan prezidenti doğru edir ki, onları çox sərt tənqid edir. Onları ən sərt tənqidlərə məruz qoyur. İkili standartları təmin etməkdə günahlandırılırlar və biz bunu deyirik və deməliyik də. Necə ola bilər ki, sə mənim başımın üzərindən Ərmənistan'a göndərirsən, Gürcüstan'a Gürcistan. göndərirsən. Lap göndər Gürcüstan'a. İndi qoşuq ölkələrdə biz buna etiraz edə bilməyə görə demirik ki, onlar qırılsınlar, ölsünlər. Amma sən mənim başımın üzərindən ona niyə göndərirsən? Həqiqətən ki, Azərbaycan lazım olanda Azərbaycandan kömək istəyə bilirlər. Azərbaycanla başqa bir tərzdə, yumşaq danışıb xahiş edə bilirlər. Azərbaycan ə, demək bu COVID pandemiyası ilə bağlı dünyanın 30 ölkəsinə kömək edir. 2 dəfə üst üstə ömhdü niyə səhiyyə təşkilatına pul ödəyib və böyük məbləğdə pul ödəyib. Və biz bu pul pulu ilə çöl atmışdıq ki, biz niyə deyirdik onu? Əgər biz vaxtında vaksin ala bilmiriksə, bizə qarşı ikili standart təşkil olunacaqsa, biz onu niyə ödəməliyik? Nə, nəyə görə sizin yalandan o, o təriflərinizə uymalıyıq, yalançı vədlərinizə uymalıyıq? Ona görə də mən belə başa düşürəm ki, bu gün Azərbaycan ancaq ən çox elə özünə güvənməlidir. Özü öz ayağı üstündə dayanmağı bacarmalıdır və mənə belə gəlir ki, artıq bu da bizə bir dərs oldu ki, Azərbaycan özünün elmi tədqiqatını ciddi səviyyə çatdırmalıdır ki, biz özümüzə lazım olan həm məhsulları istehsal edə bilək, həm də elmi tədqiqat nəticəsində lazım olan dərmanlarımızı da istehsal edə bilək, lazım olan avadanlıqların da istehsalı üçün mühüm addımlar ataq. Təbii ki, biz gələb dünya səviyyəsinə çıxa bilməyəcək, amma istəndən halda biz bu addımları atmalıyıq, çünki gələcəkdə də biz indi belə əvvəllər belə düşünürdük ki, dünyada bir sivil inkişaf gedir, dünyada insanların bilik səviyyəsi artır, ziyalılığı artır, bu humanizm artır, beynəlxalq hüquqa hörmət artır. Amma razıyam İllər əvvəl hətta bizə belə gəlirdi ki, biz dünyada gedən hər hansı bir proseslərdən hətta geridə qalırıq. Biz başlayırdıq onu sürətləndirməyə. Amma zaman gəldi, onun göstərdi ki, əksinə biz daha çox inkişaf etmişik. Yox, doğrudan ki? da biz bilirsiniz bu bu nəyə bənzəyir? Demək, Sovet İttifaqı zamanı məsələn göstərirdilər ki, Amerikada insanlar məsələn orada bir planetin şəhri adlı biri dəsə belə bir verliş siyasəti panorama verilishləri var idi. Orada göstərirdilər ki, Amerikada hələ quldağlıq quruluşudur. İnsanlar insanlara əziyyət və ya xo digər Avropa ölkələrində, amma əslində bu təbliğat idi və onlar əsədə Afrikada baş verirdi. Və biz düşünürdük ki, yəni bizə təlqin olunan, yəni ki, o məlumatlar dünyadan gələn məlumatlarda doğru idi deydi, bu gün də doğru deyil. Biz həmişə başqasına həsəd aparmışıq. Məsələn, mən şə düşünmüşəm ki, başqaları bizdən daha yaxşıdır. Həsəd apağımışam ki, onlar daha yaxşı inkişaf edib. Həsəd apağımışam ki, onlar bizdən daha yaxşıdılar. Onlar bizdən daha bilikliydilər. Onlar qaydalara daha uyandılar, ədalətlidilər, amma təəssüflər olsun ki, bax bu 44 günlük müharibədə də gördük ki, 30 illik işğal zamanı da gördük ki, dünyada ədalət deyilən bir şey yoxdur. Beynəlxalq hüquq deyilən bir şey yoxdur. Onu çoxdan özləri öz ayaqları altına tap ta, tapdalıyıblar. Və məsələ burasındadır ki, beynəlxalq hüquq güclü ölkələr üçün elə bir etalon deyil. Yəni beynəlxalq hüquq ədalət ancaq kiçik ölkələr üçün, ki, onlara əzəsən və onlara nə isə qəbul etdirməyə vaada qədərsən. Bax bu laq dözülməzdir, qəbul edilməzdir və onun üçün də düşünürəm ki, Azərbaycan dövləti daha güclənməlidir, özümüz daha güclənməliyik, öz ətrafımızda olan dostların sayını artırmalıyıq və Azərbaycanın şükür Allah'a, pro dava nefti də da var, qazı da var və neftdən və qazdan gələn gəlirlərimizi doğrudan da insan kapitalına yönləndirməklə yanaşı, həm də ki ölkədə olan problemlərin həllinə yönəltməliyik. Çünki mən belə baxıram ki, dünyadan kömək gözləməyə dəyməz. Bəli. Bir də 25 mart tarixində Azərbaycan ziyalıları UNESCO-nun baş direktoruna müraciət etdilər. Təbii ki, burada məsələ Ermənistan ərazilərində olan tarixi abidələrin, irsi mədəni abidələrin qorunması ilə bağlı və eyni zamanda orada tədqiqatlar aparılması ilə, təhlil aparılması ilə bağlı idi. 22 ziyalımız bu barədə UNESCO-ya müraciət edib. Siz biz, siz hamımız UNESCO-nun əslində layihələrindən xəbərdarıq. Bilirik ki, onlar yəni bizim Azərbaycanla da əməkdaşlıq ediblər, yəni bir çox layihələrdə çox uğurlu nəticələr əldə ediblər. Yəni ziyəllarımızın bu müraciətindən sonra nə gözləməliyik? Sizə necə olacaq? <laughs> hə, bilirsinizmi, düzdür, bizim ziyəllarımız UNESCO-ya müraciət edib. UNESCO sanki bir gölücandır, daşdır. Atırsan daşı, dəyiq qaydır. Bunlar heç nə fikir bildirir, nə də mövqi sərgiləyir. Çox ədalətsiz bir qurum imiş. Ümumiyyətlə mən düşünürəm ki ə e, UNESCO-nun UNESCO, e, UNESCO bu günləri tənqiddən başqa heç nəyə layiq deyil. O baxımdan ki bunlar e, Azərbaycan prezidentindən də neçədə onlara çağırış etdi ki, zəhmət çəkin, gəlin gedin Azərbaycanın işğaldan azad olunan ərazilərinə. Baxın görün bizim məscidlərimizi, abidələrimizi, e, e, mədəni abidələrimizi, qəbərfəndlərimizi nə günə qoyublar. Onlar gəlmədi. Bu, bu nə deməkdir? Artıq bundan sonra biz UNESCO-ya necə etibar edə bilərik? Və UNESCO şəxsə mənim üçün ölü bir qurumdur və faydasız bir quruma çevrilib. O UNESCO-nun bir UNESCO-dan ayrılmış bir təşkilatdır. Yəni UNESCO-nun bir oğludur. Və mənimə BMT-nin bir qoldu UNESCO. Həminə bilək ki, elə BMT də özünün bir çox məsələlərdə çox dişsiz qrup kimi göstərdi və son zamanlarda ümumiyyətlə BMT-nin rolu dünya siyasətinin nizablanmasında azalmaqdadır. BMT nə üçün yaradılmışdı? Bu gün bu gün nə ilə məşğuldur? Nüfuzsuz bir qurumdur. Bəli. Sizə BMT lazımdır. Şəxsən mənə BMT lazımdır. Azərbaycan xalqına da BMT lazım deyil. Sadəcə olaraq bu dünya mətbuatı beynimizi doldurdu. BMT, UNESCO və s. amma onlar bizə nəyi ediblər ki? Bu 30 ildə Azərbaycan xalqı üçün nə etdilər? Yəni də də Azərbaycanın əskər və zabitlərini qanla tükərə yolları işğaldan azad etdilər. Və gəlir bunlar gedirlər əğbənilərin orada ərmənləşdirdiyi Azərbaycanın suveren ərazisində ərmənlər gəlib nəsə bir daş çıxardıblar, daşın üstünə bir nəsə yazıblar, alternativ və postament bir daş heykel qoyublar, üstünə də bunu yapışdırıblar simedlə ki, bizim abidəmizdir, yazılı abidəmizdir. Mənə belə gəlir ki, onların hamısı qondarmadır, dağıdılmalıdır. Mənə belə gəlir ki, biz çox humanis yanaşırıq. Çünki bunlar saxtadır. Biz eğbənilərin bizə saxta saxtalaşdığı, dünyaya yağ çəkdiği məsələlərin üzərindən niyə özümüzü müdafiə üsuluna keçməliyik ki? Niyə özümüzü müdafiə edirik ki? Ümumiyyətlə məsəl Kəlbəcərdov da divan kollarının dediyi bizim xuda bank Onlar oru soraqadan təmir ediblər, yanağıdıblarına, daş yığıblər, ora hansı irğmə dilində. Təşəkkürlər. Bəşərlə də o e, daşı... ərazilərdə o tikinti aparılmamalı idi. Yəni qanunla qanunla qalır. Qaşın üstünə irğmə cənnəsə yazıblar, üstünə də bir az siqir çöküblər, e, biraz yandırıblar ki, göy torpağın altında neçə minə ne, qalib, çıxarıb orada bir e, divara yığıblər ki, bu bizim abidəmizdir. Axı o da Allah bullara qənim olsun. Bunlar deyə Allahın evidir. Bunlar Allah tanımır axı, bunlar Allahsızdır, bu imansızdır. Ondur üçün də Azərbaycan yaxşı etdi ki, dayandırdı onu. Onun qarşısını aldı. Biz əvvəlindən icazə verməməli idik. Rusiya nə deyir desin. Amma axı bu Sovetin vaxtı var, dünyanın düzəyəni var, Azərbaycanın yağadılma tarixi var, bu günə qədər olan bizim tariximiz var, bizim onu gördüyümüz var, canlı onu görənlərimiz var, qan yaddaşımız var. Ağah belə bir şey olmayıb. İndi gəlib hegemonlar deyir, biz biz nə dərtdə? Biz deyirik ki, yuxarı insanlarımız minya partliyə gedə bilmir. Məktəblərimizdə heyvan saxlayıblar, quçuğublar, dağıdıblar. Qəbristanlıqlarımızdakı meylləri çıxardıb. Min ala qada bizə vermirlər. Əslində müharibə qada qalıb. Dünya mətbuatı UNESCO deyir ki, onların Cəbrayılda bir dənə abidəsi olub. Ya hə cəhənnəmi olub, göy olub sənə, hələ abidəsi onu abidəsi harda olmuşdu ki? Onun üçün də mənə belə gələr ki, biz bax mən bunu həqiqətən bir siyasətçi kimi deyirəm, bir millət vəkili kimi deyirəm ki, biz o saxta Erməni abidələrini dağıtmalıyıq publiçini, yəni cəmaatın gözü qabağında, medianın gözü qabağındakı. Bunlar saxtalaşdığı ilə bunun əsası yoxdur, bunun kökü yoxdur. Və ondan sonra gə, o ki dünya ki bizim üzəğimizə gələcək. Biz onda deyəcəyik ki, necə? Yəni sənin üçün bu əlbənnə saxta bir, bir abidə yaradıb burada. Bəs sən bizim bu elə Abidələ bizim dini abidələrimizə niyə nəzər atmırsan? Axı bu gör abidələrimizi, məscidlərimizi nə günə qoyublar? 30dan çox məscidə dağıdıblar. Qəbrəstanlıqlarımızdakı insanların qəbirlərini çıxarıb belə meyləni çıxarıb binapaqıblar. Şuşada da mədəni büstlər. Təhqiq ediblər, Şuşanın görə nə günə qoyublar? Bəli. Bütün Qarabağı bunlar yerlə yeksən ediblər. Han o şəhərlərimiz. Bəs buna niyə susursunuz? İndi gəlib burda siz əgbəni abidə saxtağırsınız. Onun üçün onları uçuqmaq lazımdır. Onları dağıtmaq lazımdır mediyanın gözü qabağında qoy, dünya görsün və deyir ki, bu saxtadır. Gəlin sübut edək ki, saxta deyil. Onda mən də gedək biz də gecənin birində yerməndən bir yerində meşənin içərisində bir dənə üstünə sirke tökərək necə türk dilində yazaq ki, bu da 5 min il bundan qabaq gələn türk bizim ə, abidələrimizdir. Gedək Çininlər qazisində gecək görək uyğurlar orada digər bu covid tiphaları, yəni Rusiyanın olan o Kuba bir vilayət var. Orda da müəyyən abidələr var. Daşın üzərində bu onlar türk dili xaqlarıdır. Gedə yığın altın qazaq ki, bura da türk dili var. Bura bizim torpağımızdır. Bura bizim məbədimizdir. Rusiyanın xoşuna gələr bu və ya ki, gedə Qamirx qan ərazisində gedə yeyi qazaq çıxardaq torpağın altındakı bura bizim torpağımızdır. Onun içində onlar buna davam göstərməz zamanında istər Rusiya olsun. İstə R. Mirkolson, Fransosun bütün digər millətlər olsun. O cür saxtalıqlara göz yummayıblar. Uçub dağıdıblar və doğru ediblər. Çünki sorğadan onların başına bu oyun açacağıdı. İğmənlər Bir də bunlar hamısı planlaşdırılmış. Iı, təbii ki, bu Azərbaycanın qarşı bilirsizmi? Bunlar hamısı nəyə görə məsələn, bizim məscidlərimizin adını çəkmirlər, qəbirstanlıqları çəkmirlər, bunları demirlər, amma ıı, indi Cəbrayılda, Laçında İğməni kilsə saxıd ağıllar. Buların başı xarab olub, dəlidilər, nədirlər? Bunlara ona görə də biz biz bir mənalı olaraq, onunla uçuğmalıyıq, saxtalarını. Hansı ki, Udin məbədləridir. İstər Kəlbəcəqdə, istər hə. Laçındakı, udun abidələrinə artıq udinc Azərbaycan udinc məsə sahib çıxıb və biz eqbənələrə icazə verbəməliyik ki, onlar gəlib orada demək özlərinin hansısa bir rituallarını yerinə yetirsinlər. Haçan bunu etmişdilər? Qonlar haçan oğada yaşayıblar ki, bunu da etmişdilər ki, biz onlara niyə cəza verməlik və niyə biz onlara icazə verməliyik ki, bu halqımız da başa düşə bilmir ki, ayaq orada bir dənə yaşamağa yer yoxdusa, bir dənə abidəmiz qalmayıbsa, biz yermənlər avtobusa dolduğub gətirək gedək yollara çıxsınlar, həmin o orada bilmirəm, Allah ha duə eləsinlər, Allaha dinamlarlar, Allah onlara gəl bunu. Bir də razı mə maraqlısı budur ki, daha doğrusu ən təəccüblüsü və gülməlisi budur ki, Tutalım siz deyirdiniz ki, Qaraqabğ əraziləri bizə aidddir. Qaraqabğ ərazisi. Siz oranı hansı xarabalığa, barbarlıqla xarabalıqlara çevirmisiz, barbarlıq eləmisiz. Yəni adam heç özünə sahib olan, heç bir tarixi əsası olan daşı belə qorumaz. Yəni siz oraları Hı. o hala qoyumusuz. Bu elə o özü böyük bir göstəricidir ki, yəni ki, bu bizə aid bir ərazi deyil. Onsuz da nə vaxtsa Azərbaycan bu məsələnin həlli yolunu tapacaq ya sülh yolu ilə, biz... ya bir müharibə, savaş yolu ilə gəlib bizdən alacaq. Ona görə də siz oraları o gündə darmadağın saxlamısınız. Biz birbəynalı olaraq, deməli, bizim daşlarımızı belə yeyiblər. Bəli, biz birbəynalı olaraq deməliyik ki, əhbənələr xalq kimi formalaşmayıb, millət kimi formalaşmayıb, vəhişi xalqdır. Qışqışmən kimi də formalaş. Bəli, bəli, vəhişi xalqdır mədəniyətsiz xalqdır. Çox belə nə tə diyək ki, bütün o harda mənfilliklər var, onlara yapışır. Əgər o dünya onu görürsə ki, 2021-ci əsrdə yeni xrosiya yaradılıb. Ruh şəhərlər yaradılıb. Daşı daş üstə -da qoymuyorlar, hər şeyi dağıdıblar və bunlar özlərinin mədəniyyətindən danışır, dinindən danışır, Allaha inamdan danışır. Onlara necə idanmaq olar? Bunlar kafirdir. Həqiqətən, bunlar kafirdən də oyana keçiblər. O baxımdan ə, özünə xas olsaydı o torpaqlar onlar ona yetməzdi. Onlar Azərbaycan dövlətçiliyinə, Azərbaycan xalqına qarşı düşmənçilik aparıblar, soyuq qırım siyasəti aparıblar, etnik təmizləmə siyasəti aparıblar. Nəticəsində oğada bir Azərbaycanlı yoxdur. Oğada bir Azərbaycan vətəndaşı qala bilməyib, bu gün də ora qayıda bilmir. Amma Dünya indi bizdən tələb edir ki, qoy onlar Xankəndinə qayıtsın, Hadruta qayıtsın, Laçına qayıtsın və onların bir çoxu orada yaşayır və belə götürürük ki, hansının ki cinayət əməlləri var idi. Əslində qanun və haqq və Allahın qoyduğu qanuna görə onların hamısını süpürüb atmalı idi. Biz bunu edə bilmirik. Geopolitik böyük məsələlər var. Dünya siyasəti var. Biz bunları təbii ki, edə bilmirik. Amma sonunda o cür əməllərdə cinayətləri olanların heç birisi Azərbaycan torpağında qala bilməz. Hansı ki, yəğmənlərin pasportu təmir çıxar civilsiz təmiz olar. Onlar gəlib o da Azərbaycan vətəndaşı kimi yaşayan. Və mən bilirəm ki, biz nə zamansa doğrudan da orada antiterror əməliyyatı keçirib onların başına başqa bir dəmir yumruq vurmalıyıq ki, ümidlə onlar ömrü boyu özlərinə gəlməsinlər. Çünki onların bizə etdiyi o vəhşilikləri, o mürdarlıqları, o cinayətləri qan yaddaşımızdan uda bilməz. Ona Azərbaycan vətəndaşı unuda bilməz. Onlara dost ola bilməz. Onlar dost olmaq istəyirsə, onlar bizə 30 40 addım atmalıdı ki biz onlara qarşı 1 santimetr addım ataq haq bunu tələb edir. Yeri haq. gəlmişkən Hikmət Hacıyevində bir twiti vardı ki, Ermənistan əslində Azərbaycan xalqından üzr istəməlidir. Yəni belə bir twit yazılmışdı. Bir də ikili standartlara aid olan bir məsələyə də toxunmaq istəyirəm, əsir məsələsi. Yəni biz orada da bunun şahidi olduq ki, Azərbaycana qarşı baş qaldıran separatçı qüvələr 10 Noyabrdan, 10 Noyabr bəyanatından sonra həmin təşkilatlar və ölkələr həmin ə, terrorçuları, separatçı qüvələri əsir kimi qələmə verirlər. Yəni istəyirəm bununla bağlı da münasibət bildirəsəm. Mən, mən bununla bağlı münasibət yəni, bildirirəm. Yəni onlar da hərbi əsirlər və, deyil axı. Hə. Mən bununla bağlı münasibətimi bildirirəm və bir partiya sədri kimi, məsələn, Milli Cəfə partiyasının mövqeyi kimi, rəhbərlik getdiyim partiyanın mövqeyi kimi, Milli Məclisin bir deputatı kimi öz mövqeyimi açıqlayıram ki, həmin o əsirlikdə olan insanlar ki, hansı ki, terror aktı Azərbaycanə keçməməyə gəlmişdilər. Bəli terror aktoda kəçiblər və bu 10 noyabr razlaşmasından sonra olub onların açıq məhkəməsi qurulmalıdır. Bütün cinayətləri sadalanmalıdır və bunlar canlı yayımla göstərilməlidir. Qoy dünya da görsün və onlara layiq olduqları cəzalar verilməlidir və bəziləri də hansı cinayətlər artdıq törədib müharibə qanunları ilə onlar güllələnməlidir. Onlar haqqında müharibə qanunlarına uyğun ölüm hökmü çıxırılmalıdır və yaxud ömürlük həbs cəzasına mərhub olunmalıdırlar. Bax bunu dünya görməlidir ki, Azərbaycan bu məsələlərdə gücəşli yoxdur. Sən mənə sanksiya tətbiq edəcəksən? Sən mənə nə edəcəksən ki? Sən beynəha qüyüq ayağın altına ala bilirsən. Dünyanın hər yerində özün soyqırım törədə bilirsən. Özünün silahın, gücün, silahım, gücüm var deyə hər bir cinayətlərə törədə bilirsən. Bu gün öz haqqını tələb edən, öz ölkəsində, öz suveren ölkəsində, öz torpaqlarının Ə, toxunulmazlığını təmin edən və ərazisini işğaldan qoruyan, terrorçulardan qoruyan bir xalqa dövlətə qarşı bu cür terror əməliyyatı həyata keçirirsən. Ona hədəqoyxu gəlirsən. Ə, ona ə, münasibətdə sən beləxaq hüquqdan danışırsan. Hansı beləxaq hüququ siz neçə illərdir ki, ayaqlarınızın altına alıb tapdalamısınız? O qanunlara tüpürmüsünüz? həm öz millətinizə münasibətdə, həm digər haqlara münasibətdə. Onun üçün artıq kim danışırsa ki, beynəlxalq hüquqda, nə bilim UNESCO-nun hüquqlarından, mədəni hüquqlardan, etnik ə, azlıqların hüquqlarından danışırsa, hamısı qeyri-səmimidir. Biz bütün dünyada bu qeyri-səmimiliyi görmüşük, inamımız da yoxdur. Onun üçün də biz özümüz özümüzü saxlamalıyıq, qanunlarımızı özümüz əməl etməliyik və doğru bildiyimizi edib dünyaya da onu sübut etməliyik. Onun üçün də onlar açıq məhkəmədə mütləq şəkildə ə, məhkum olunmalıdırlar. İsən tağlara getməlidir, cəmahat da bilməlidir ki, bunların cinayəti nədir və hansı cəziyyəyə məhkum ediləcəklər. Onlara heç bir güzəşt ola bilməz. Razı mənim təşəkkür edirəm gəldiyiniz üçün. Yaxın 20 dəqiqə ərzində Azərbaycanan qarşı olan beynəxalq təşkilatlar, dövlətlər tərəfindən olan ədalətsizliyi müzakirə etdik. Studiyada qonağım Millət Vəkili Milli Cəbhə Partiyasının sədri Razi Nurullayev idi. Sağ olun, salamat qalın.